geldiniz. Bugün sizinle birlikte nenem güzel ve halam oğlu, halam kızı gelirler bize. Bize gelmeyebilirler. Salam, hamiye salam uşaqlar. Bugünleri biz Nərminin babası və nənəsi cildəyik. Yəni, mənim atam və anam cildəyik. Deməli, Nərminlə Amin bugünləri buradan görüşüblər. Vəsilə Zeynəb də onların içərisində. Biz qərarlaşdırdıq ki, belə bir oyun oynayaq. Mən mahnı oxuyum və uşaqlar da həmin mahnını təkrarlasınlar, amma sakit duraq və görək mahnımız sonunda. Mahnı deyəndə mahnının hansısa bir mahnının musiqisi sonunda necə olacaq? Babamız isə yatıb, bizim səsimizdə necə yatıbsa bilmirəm. İndi başlayırıq. Mən musiqini... Bu videonu daha çox istəyirsinizsə, biz haradan bilirik, like-sa. Abunə olun. Abunə olun və like atın çoxlu və başlayırıq. Və şərh yazmağı unutmayın. Şərh yazmağı da unutmayın uşaqlar. Və başlayırıq indi hansısa bir mahnı ilə. Bir dəfə də da Nərmin girməyən həyatı bacarada biz məktubda oynayacaq orada. Bir dənə həyatda oynamışır. Onda Nərmin gir videosunda var. Bir dəfə də bizim həyatımızda gələcək. Biz də oynayacaq. Onda da video çəkəcək. Videolarını atacaq. Onda da video çək. Bizim videomuz var. Onu almışdı. 14 oldu. Vəsilə gildə özlərinə video yeni bir kanal açıblar. Amin və Amin Vəsilə kanalına abunə olmağı unutmayın. Amma Vəsilə yox, Vəsilə yazın. Orada abunə olun. Bir TV. İndi də başladıq oyunumuzu oynamağa. Oyunumuzun şərtləri belədir. Amin Vəsilə də olar, ATV-də olar. Amin və Vəsilə kanalında izləməyə unutmayan uşaqlar. Amin Vəsilə. Başladıq. İndi mən hər hansısa bir mahnını oxuyacağım və uşaqlar... Yox, əl qaldırılmayacaq. Sıra ilə oxunulacaq. Əl qaldırmağa ehtiyac yoxdur. Başladıq. Hansı bir mahnını oxuyum, görüm. Lay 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 lay. Bəli, bu mahnını yaman günə qoydular, heç biri düzgün oxumadı. İndi keçdi hansı mahnıya? Ləy, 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 Amin səndədir. Lay, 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 lay. Sonra başqa bir mahnı. Ballı, ballı. Sonra hansı mahnı olsun? Aşkın olayım. Yox, o mahnı olmasın. Lay, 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 Nərəm dərəyrəm, dərəm dərəm, dərəm dərəm. Sənin eşkin nəfəsi, mənə bir an nəfəsi, inanmırsan mənə. Amın hə, dürmürsən. Yaxşı. Sonra. Sonra hansı mahnı oxuyum? Heç mahnıların heç biri yadıma düşmür. Hə, lələy, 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 lələy. Hə, indi Vəsilə dinə. Oxu. Leyli. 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 Salın çölle. Leyli. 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 Yaxşı. Gəlin başqa bir oyuna keçək. Bu oyun elə də maraqlı olmaz. Gəlin. Yox. Hələ özü haqqında məlumat versin. Görək kim daha çox məlumat verəcək. Bu, məsələn... Yox, elə yox. Elə yox, hərə özü haqqında, məsələn, Vəsilə, dur gəl, dur əyəqə, Vəsilə. Vəsilə, özün haqqında məlumat ver. Adın Vəsilədir, neçə yaşın var? 5 yaşın var. Bu sentyabr məktəbə gedəsən, inşallah birinci sinifə gedəcək Vəsilə. Yayda 6 yaşı olacaq. İnşallah, yayda 6 yaşı olacaq Vəsilən. Bəli, avqustun 15-i Vəsilən ad günüdür. Biz səbirsizliklə Vəsilə. Amin ad günü 2 gün qalıb uşaqlar. Ayın 20-si Aminin ad günüdür inşallah. Qardaşım hələ. Nərminin ad gündə neçə gün qalıb? 8.
Gezgin. Az kaldı ama. Az kaldı. Zeynep'in de payızdadır. Sen 6 yaşın olacak. Sen en sevdiğin nedir? Neyi çok sevirsen? Neyle meşgul olmağı çok sevirsen? Ağlı saat. Ağlı saat istəyirsən? Yaxşı bildim. Yox. Sen en çok neyle meşgul olmağı? Yazı yazmağı sevirsen? Ders oxumağı, mahnı oxumağı, şəkil çekmeyi? Ders oxumağı sevirsən? Ad günündə ne gözləyirsən? Ancak ağlı saat, Barbie saat, kulakçı. Kulakçı, Barbie. Bölgende bəs kim olmak istiyorsan? Bölgende müəllim. Müəllim olmak istiyor. Vəsilənin maması da müəllimədir. Gülşən müəllimə. Gülşən müəllimə. Mənim bacım müəllimədir. İbtidai sinif müəlliməsi Vəsilədir. Anam sınıfı. Mənim müəllimə Məsmə müəllimədir. Hə, Məsmə müəllimədir. Vəsilənin müəlliməsi. İndi gəldi keçdi Nərminə. Nərmin, sənin ad gününə 7 gün, 8 gün qalıb. Ayın 26-sı. Mənim adım Nərmin Həsənzadədir. Mənim 26-sı ad günüm olacaq. Nərmin nə gözləyir bizdən ad günündə? Mən dayımdan danışan saat istəyirəm. Dayısından danışan ağıllı saat istəyir. Aha. Mama gibi mənim alacaq. Mən geçən bir şey aldım inşallah. Çox qəşəng. Oturun da, oturun bir daha. Vəsilə boyama set alacaq. Ooo, Vəsilə boyama set alacaq. Mən mahnı oxumağı, mahnı oxumağı və rəsmi çəkməyə daha çox sevirəm. Nərmin, aha. Və misalları eləməyə daha çox sevirəm. Çox maraqlı misallar və çətinlər bulmadan. Amin, bu dəqiqə elə bir Qubada istirahət edir. Bəli, amin durdu. İki gündən sonra Amişqanın adı günüdür. Xalanın yaraşıqlı balasının. Amin. Sənin... Hə, amin qaxa gedəcək, ad günün qaxt eləyəcək deyə. Amin öz ad günün avqusta eləyəcək və bütün uşaqlar bütün uşaqları avqusta ad gününə çağıracaq dostlarının hamısını. Amin, sən nə gözləyirsən ad günündə? Hansı futbol formasını istəyirsən? Hə, və sən danışdın da, indi qoy Amin danışsın da. Sən danışdın, qutardın da Aminin sırasıdır axı. Amin, hə. Mən bilmirəm hansı formalarda. Qalatasaray formalarda. Qalatasaray olacaq. Arxasında da çirim yaxşı vurur. İkardi də yaxşı oynayır. Mən İkardi forması. Və sən atan Beşiktaşlı deyildi, yoxsa Fənərbahçəli idi? Elə Qalatasaray idi. Qalatasaray olanda Milan idi. Çünki orada Kakazat var idi. Yox, sən atan Ceyhun hansı komandanı sevir? İndi Qalatasaray. Qalatasaray sevir. Əvvəl Fənərbahçəni sevirdi axı. Mən Milanı. İkardi. İşte, hə, bəs böyüyəndə kim olmaq istəyirsən? Böyüyəndə futbolçu. Futbolçu olmaq istəyirsən. Bəs şahmata getmirsən? Yox. Sevmirsən şahmatı? Mən fitmanlam. Mən oğlum olsam mən də futbol olmaq. Futbolçu olmaq istəyirsən. Topunu gətirsək isə heyətə düşər deyə satar. O oynayardı. Hə, gətirməmişik topumuzu. Zeynəb indi gəl, sıra səninizdir. Sən də Zeynəb. Payızda olacaq ad günün. Böyüyəndə kim olmaq istəyirsən? Barbie. Barbie olmaq istəyirsən? Yox, hansı sənət sahibi olmaq istəyirsən? Hə, kim olmaq istəyirsən? Bütün hər tərəfəndir. Yox, kim olmaq istəyirsən? Müəllimə, rəssam, həkim. Müəllimə. Nə müəllimə? Rəssamlıqda müəllimə. Rəssim müəllim olmaq istəyirsən. Rəssamlıqda müəllimə. İlanura müəllimə kim olmaq istəyirsən? Hə. Zeynəb öz rəssamlıq müəlliməsi var, İlanura xanım. Zeynəb onu kimi rəssam olmaq istəyir. Uşaqları olsun, tələbələri onları hazırlaşdırsın. Bəli. Sakit, hamını sakitləşdirmək olur. Gördüyünüz kimi Zeynəbi sakitləşdirmək olmur. Ay, bilirsiniz. Allah rəhmət eləsin, futbolçulardan çoxu ölüb. Bir danışaq da maraqlı olsun deyə. Uşaqlar, futbolçu yorumlara yazarsınız. Bir də bu. Bu İkardi. Uşaqlar. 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 Uşaqlar.
Yukarıya bakırdım. Yukarıya mesela ki annem atam ölüp video çekebilirim. Atasının o kadar videolar var idi ki. Bəli uşaqlar. Rukiye Çetinkaya'nın atası ölüb. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Biz burada izləyirsiniz. Hələlik uşaqlar bu qədər. Hələlik. Sağ olun. Abunə olun.